Sözsüz ki, Türkiyə Azərbaycanın ən yaxın müttəfiqidir və son dövrlərdə Ermənistan-Azərbaycan münasibətlərində bir gəlişmə var, sülh danışıqları ilə bağlı. Sözsüz burada Azərbaycanla yanaşı Türkiyənin də mövqeyi önəmlidir və bildiyiniz kimi yayılan informasiyalarda Erdoğanla Putinin görüşü də gözlənilir və MDB dövlət başçılarının görüşü də planlaşdırılır. Yəni, yeni il ərəfəsində çox mühüm siyasi gəlişmələr var. Və bu görüşlərdə sözsüz ki, Cənubi Qafqaz məsələsi, xüsusən Azərbaycanla Ermənistan münasibətləri, kommunikasiyaların açılması, xüsusilə Zəngəzur dəhlizinin taleyi açılması, bu məsələlər çox geniş və ətraflı və dünya liderləri tərəfində də, belə demək olarsa, Erdoğan Putin müzakirə olunacaq. Və Türkiyə vitse prezidentinin səfəri də sözsüz ki, bu məsələlər ətrafında Azərbaycanla bir daha məsləhətləşmələr aparmaq, Azərbaycanın mövqe ilə Türkiyənin mövqeyini bir daha uzlaşdırmaq. Bilirsiniz ki, bizim Şuşa bəyannaməsinə görə iki dövlətin strateji bir müttəfiqliyi var və bütün məsələlərdə bu dövlətlər öz mövqelərini uzlaşdırırlar. Və Türkiyə dəfələrlə də bəyan edib Ermənistan-Azərbaycan münasibətlərində, yəni Azərbaycanın mövqeyindən kənar biz bir mövqe ortalığa qoymayacaq və sərgiləməyəcək. O baxımdan bu səfərlər əhəmiyyətlidir və əsas məqsəd də münasibətlərin məsləhətləşmələr aparıb bir daha dəqiqləşdirilməsi və hansı mövqedən çıxış etməsi.